Dilara, Binə Çörək Zavodunun ən çox nəyi gözəldir? Dadı gözəldir, ətri gözəldir, həm də Davudun da mənim ən sevdiyim. Əla. Ay, sağ ol. Dərsdən gələndə Dilara üçün Binə Çörək Zavodunun dönər lavaşlarından dadlı bir dönər hazırlayıram, balam yiyir. Biz də Binə Çörək Zavodunun kollektivi adından, həm də elə öz adımızdan sizi Novruz bayramı münasibəti ilə təbrik edirik. Süfrələriniz hər zaman ruzulu, bərəkətli olsun. Bayramınız mübarək!